Aziz dostlar, aziz Füzuliler, bugün sizinle beraber olmak benim için çok hoşdur. Dördüncü defadır ki prezident kimi Füzuli rayonuna sefer edirəm ve bu defa güzel obyektlerin açılışında iştirak etmişim. Ve onların içinde elbette ki en büyük obyekt açtığımız Füzuli su elektrik stansiyasıdır. 4 yıl bundan evvel sizinle beraber bu stansiyanın temel taşını koyduk ve çok şadam ki artık stansiya istifade verilmiştir. Son iller ərzində Azərbaycanda tikilən ən böyük su elektrik stansiyasıdır. Gücü 25 megavattır ve Füzuli rayonunun enerji olan tələbatının bir hissəsini ödeyecektir. Bu stansiyanın əhmiyyəti ondan ibarətdir ki, bu su elektrik stansiyasıdır ve burada istehsal olunan enerjinin qiyməti də aşağıdır. Eyni zamanda bu stansiya vaxtıyla işgal edilmiş ərazilərdə yaradılmışdır. Bu da stansiyanın əhmiyyətini böyük dərəcədə artırır. Erməni işgalçı qüvvələri Füzuli rayonunu işgal etmişlər. Ancaq Ulu Öndər Heydər Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusu rayonun bir hissəsini işgalçılardan azad etmişdir. Ve artık bu arazilerde büyük quruculuq, abadlık işleri aparılır, evler tikilir, binalar bərpa edilir, sənaye müesseleri yaradılır. Bugün Füzuli'de bir neçə obyektin açılışında mən iştirak etmişim. Gənclər Mərkəzi, Heydər Əliyev Mərkəzi, Heydər Əliyev Parkı, Məktəb, diğer obyektlerin açılışlarında iştirak etmişim. Əvvəlki dövrdə Muğam Mərkəzi, Olimpiya İdman Kompleksi, Diagnostika mərkəzi tikilmişdir. Yani Füzuli rayonunun inkişafı için bütün lazımı tədbirlər görülür. 5 il bundan əvvəl Horadiz qəsəbəsindən şəhər statusu verilmişdir və bugün Horadiz uğurla inkişaf edir. Növbəti illərdə Füzuli rayonunun gələcək inkişafı ilə bağlı əlavə tədbirlər görüləcək. Erməni vəhşiləri tərəfindən dağılmış evlərin bərpası məsələsi də var bugün bu barədə. Məsələ qaldırıldı, bu məsələ də öz həllini tapacaq və rayonun sosial-iqtisadi inkişafının sürətləndirilməsi üçün əlavə tədbirlər görüləcəkdir. Bu stansiyanın işə salınması əslində Azərbaycanda bu sahədə görülən işlərin təzahürüdür. Çünki son illər ərzində ölkəmizdə elektrik enerjisi ilə bağlı olan bütün məsələlər yüksək səviyyədə öz həllini tapmışdır. 1500 megavat yeni güclər yaradılmış və beləliklə Azərbaycan öz enerji təhlükəsizliyi məsələlərini tam şəkildə həll etmişdir. Əvvəllər biz elektrik enerjisini idxal edirdik, indi isə bütün qonşu ölkələrə, Türkiyə, Gürcüstana, İrana, Rusiyaya biz elektrik enerjisini ixrac edirik. Yəni biz bu sahədə ciddi dönüşü yarada bilmişik və bugün bütün bölgələrdə elektrik enerjisi ilə bağlı heç bir problem yoxdur. Yeni tikilən və tikilməkdə olan stansiyalar bizə imkan verəcək ki, bu sahədə əldə edilmiş uğurları artıraq. Hal-hazırda ölkəmizin canubunda Canub elektrik stansiyasının tikintisi davam edir və Bakıda Şimal 2 elektrik stansiyasının tikintisi davam edir və bu iki stansiyanın toplam gücü 1200 megavattan artıqdır. Yani biz bütün bu planları elə qururuq ki, gələcəkdə də Azərbaycan enerji təhlükəsizliyi məsələlərində daim öz sözünü dünyada deyə bilsin və bugün Azərbaycanda icra edilən bu sahədəki layihələr nəinki ölkəmiz üçün, regionumuz üçün, eyni zamanda Avropa üçün də çox böyük əhmiyyət daşıyır. Və bütün sahələrdə olduğu kimi İqtisadiyyat və sosial məsələlərin həlli üçün vacib olan enerji təhlükəsizliyi məsələləri də yüksək səviyyədə həll olunur və bu stansiya bunun gözəl nümunəsidir. Bu stansiya ekoloji cəhətdən də çox sərfəlidir. Bildiyiniz kimi son illər ərzində Azərbaycanda bütün stansiyalar ya qazla ya su mənbəyi hesabına fəaliyyət göstərir. Mazutdan artıq biz istifadə etmirik və beləliklə
ölkəmizin ekoloji vəziyyətini də yaxşılaşdırırıq. Ancaq iqtisadiyyat artır, tələbat artır, əhalinin sayı artır və beləliklə elektrik enerjisinə olan tələbat artacaq və biz yenə qeyd etmək istəyirəm ki, yeni stansiyaların tikintisi ilə məşğuluq. Hal-hazırda bərpa olunan elektrik enerjisinin yaradılması ön plandadır və bu sahədə su, külək, günəş stansiyaların tikintisi nəzərdə tutulur. İqtisadi artım əlbəttə ki, tələb edir ki, biz iqtisadiyyatı sürətləndirmək üçün əlavə tədbirləri görək. Çünki Azərbaycanda son illər ərzində əldə edilmiş iqtisadi uğurlar, yeni yaranmış müəssisələr, infrastruktur layihələrin həyata keçirilməsi əlbəttə ki, ölkəmizi böyük dərəcədə qabağa aparmışdır. Və iqtisadi sahədə əldə edilmiş uğurlar bizə imkan verir ki, sosial məsələləri də biz uğurla həll edək. Çünki bu iki məsələ bir-biri ilə sıx bağlıdır. Bütün beynəlxalq kredit reytingləri böhranlı illərdə Azərbaycanın iqtisadi göstəricilərini yüksək qiymətləndirirlər. İqtisadiyyatımız rəqabət qabiliyyətli iqtisadiyyatdır, dayanıqlı iqtisadiyyatdır və biz iqtisadi siyasətdə ancaq daxili imkanlara arxalanırıq. Və bizi bəzi başqa ölkələrdən fərqləndirən cəhət məhz ondan ibarətdir ki, bizim xarici dövlət borcumuz çox aşağı səviyyədədir və biz yalnız Azərbaycanın daxili imkanlarını səfərbər edərək öz iqtisadi gələcəyimizi qururuq. Bu sahədə iqtisadiyyatın şahələndirilməsi istiqamətində atılmış addımlar bizə imkan verir ki, bugün iqtisadiyyat enerji sektorundan daha az asılı olsun. Artıq 2012-ci il başa çatır. Bu ilin yekunları da bunu göstərir ki, qeyri-neft iqtisadiyyatımız təxminən 10%-a yaxın artır. Bu da dünya miqyasında xüsusilə bax, böhranlı illərdə çox yüksək göstəricidir. Növbəti illərdə bugün icra edilən layihələrin başa çatması və yeni layihələrin icra edilməsi nəticəsində Azərbaycan inkişaf etmiş ölkələrin sırasına daxil ediləcəkdir. Bu məsələ ilə bağlı artıq əvvəlki dövrlərdə kifayət qədər mən geniş şəkildə öz fikirlərimi bildirmişəm və iqtisadi cəhətdən inkişaf etmiş ölkəyə çevirmək üçün əlbəttə ki, bölgələrin inkişafı lazımdır. Bu istiqamətdə də son illər ərzində regionların sosial-iqtisadi inkişafı dövlət proqramının icrası nəticəsində böyük nailiyyətlərə biz çata bilmişik. İşsizlik azalıb, yoxsulluq böyük dərəcədə 5 dəfə azalmışdır və bugün Azərbaycana xaricdən işləmək üçün gələnlərin sayı artır və bu məqsədlə biz vaxtilə miqrasiya xidmətini yaratdıq ki, əmək resurslarının səmərəli şəkildə tənzimlənməsi üçün bizdə işlək mexanizm olsun. Yəni, növbəti illərdə Azərbaycanın uğurlu inkişafı heç kimdə şübhə doğurmur. Nə ölkə əhalisində, nə beynəlxalq maliyyə qurumlarında və bizim bütün iqtisadi proqnozlarımız çox müsbətdir və çox təsirlidir. Və əlbəttə, hər birimiz çalışmalıyıq ki, ölkəmizi daha da inkişaf etdirək, gözəlləşdirək, xüsusilə bölgələrdə avadlı quruculuq işləri daha da sürətlə getməlidir. Füzuli rayonunun timsalında biz bu inkişafı görürük. Mən çox şadam ki, son 2 il ərzində rayonda böyük dəyişikliklər baş vermişdir. Mən yenə qeyd etmək istəyirəm ki, prezident kimi 4-cü dəfədir ki, Füzuliyə səfər edirəm və son səfərimdən sonra keçən dövr ərzində doğrudan da Füzuli rayonu üçün çox böyük uğurlarla zəngin olan bir dövr olmuşdur. Qısa müddət ərzində böyük işlər görülmüş, parklar salınmış, yeni sənaye müəssisələri yaradılmışdır. Abadlıq işləri görülür və bu məni çox sevindirir. Çünki Füzuli rayonu ölkəmiz üçün çox böyük əhəmiyyətə malik olan bir yerdir, bir diyardır. Füzullər bütün dövrlərdə Azərbaycan müstəqilinin möhkəmlənməsində öz rolunu oynamışlar. Müharibə dövründə böyük qəhrəmanlıq göstərmişlər.
Ulu Önder Heydər Əliyev Füzuliyə daim böyük diqqət göstərmişdi. Həm 70-ci illərdə rəhbər işləyən zaman, eyni zamanda müstəqillik dövründə və məhz onun rəhbərliyi ilə Füzulinin 22 kəndi işğalçılardan azad edilmişdir və bu ərazilərdə bugün həyat qaynayır, inkişaf edir və Füzulinin bərpası və işğaldan azad edilmiş torpaqların inkişafı, burada görülən işlər Azərbaycan dövlətinin gücünü göstərir. Onu göstərir ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəndən sonra bütün hal-hazırda işğal altında olan ərazilər də belə gözəl, abad yerlərə çevriləcəkdir. Bütün yaşayış məntəqələri, bütün kəndlər, o cümlədən Şuşa və Xankəndi şəhəri Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdikdən sonra qurulacaq, yenidən tikiləcək və Azərbaycan vətəndaşları orada yaşayacaqlar. Hər birimiz öz işi ilə o tarixi günü yaxınlaşdırırıq. Çünki ölkəmizin artan qüdrəti, beynəlxalq nüfuzu, ölkədə gedən pozitiv proseslər bizim gücümüzü artırır. Bugün beynəlxalq müstəvidə Azərbaycan söz sahibidir, böyük hörmətə malik olan ölkədir və təsadüfi deyil ki, 155 ölkə Azərbaycan namizədliyini dəstəkləmiş və bugün biz dünyanın ən mötəbər qurumun üzvü, BMT Təhlükəsizlik Şurasının üzvü və bu təşkilatda çox fəal və uğurla fəaliyyət göstəririk. Bu yaxınlarda qoşulmama hərəkatına biz üzv olduq və dərhal bu təşkilatın birinci zirvə görüşündə Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli ilə çox dəyərli qətnamə qəbul edilmişdir ki, orada göstərilir ki, bu məsələ yalnız Azərbaycanın ərazi bütövlüyü çərçivəsində öz həllini tapmalıdır. Yəni, bizim beynəlxalq nüfuzumuz artır, iqtisadi gücümüz artır, hərbi potensialımız da artır. Ermənistana gəldikdə isə onların işğalçı siyasəti onların özlərini ağır vəziyyətə salmışdır. Onların rəsmi statistik məlumatlarına görə hər il 100 mindən artıq vətəndaş o ölkəni tərk edir. Ümitsizlik, özbaşınalıq, səfalət və iqtisadi tənəzzül budur Ermənistanı başqa ölkələrdən fərqləndirən əlamətlərdir. Azərbaycan isə inkişaf edir və bizdə olan inkişaf uzun müddətlidir, dayanıqlıdır və bir də demək istəyirəm ki, görülən tədbirlər nəticəsində bugün Azərbaycan bölgənin aparıcı ölkəsinə çevrilibdir və illər keçdikcə Ermənistanla Azərbaycan arasındakı fərq dərinləşəcək, genişlənəcək. Həm iqtisadi sahədə, həm hərbi sahədə və demoqrafik sahədə bizim əhalimizin sayı artır, Ermənistanda isə əhali azalır. Və mən heç şübhə etmirəm ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Bunu deməyə bir neçə əsas var, amil var. İqtisadi imkanlar, beynəlxalq mövqeyimiz, beynəlxalq hüquq normaları və Azərbaycan ordusunun qüdrəti. Və mən əminəm ki, bir də demək istəyirəm ki, işğala son qoyulandan sonra bütün hal-hazırda işğal altında olan torpaqlar gözəlləşəcək, orada abadlı işlər aparılacaq, yeni müəssisələr yaradılacaq, biz öz tarixi və dini abidələrimizi bərpa edəcəyik, erməni faşizminin, erməni vəhşiliyinin törətdiyi cinayətlərin fəsadlarını aradan qaldıracaq və ölkə uğurla inkişaf edəcək və Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcəkdir. Bunu etmək üçün biz daha da fəal olmalıyıq bütün sahələrdə və ilk növbədə ölkə daxilində gedən proseslər müsbət istiqamətdə gedir və getməlidir. Mən bir daha bu gözəl hadisə münasibəti ilə sizi ürəkdən təbrik etmək istəyirəm. Füzulidə son illər ərzində görülən işlərlə bağlı sizi təbrik etmək istəyirəm və əmin etmək istəyirəm sizi ki, bundan sonra da Füzuli rayonunun inkişafı ilə bağlı mən prezident kimi öz səylərimi göstərəcəyim. Daim bu məsələ diqqət mərkəzində olacaqdır. Biz hələ çox-çox görüşəcəyik, çünki Füzulidə gələcəkdə
büyük işler görülecek, büyük açılışlar olacaktır. Bir daha sizi yürekten tebrik ederim. Size can sağlığı, hoşbaxtlık arzuluyorum.